Əlim yandı, əlim yandı, əlim yandı, ay kişi, əlim yandı. O zəng eləyir, əlim yandı, əlim yandı, əlim yandı. Alın sizə əlim yandı mənzil. Şəhərin mərkəzində, təbii ki, Xan Lənkəranın mərkəzində, vağzalın yanında yerləşən yeni tikilmiş binada sizə bir dənə evro təmirli mənzil təqdim edirəm dostlar. Düşmə qiymətədir. Əlim yandı qiymətədir. Bu qiymətə, bu binada belə mənzil tapmaq mümkün deyil. Qiymətini indidən sizə deyirəm, 90 min manat. Şəhərin mərkəzində 90 min manat. Və gördüyünüz kimi bir dənə qəşəng belə studiya mətbəxdir. Studiya mətbəxdən bir dənə bura bax yataq otağına qapı açılır. Xüsusən gündəlik icarəyə vermək istəyənlər üçün bu çox əlverişli bir mənzildir. Gördüyünüz kimi bütün təmir Euro stildə, ev başdan başa isti döşəmə ilə təchiz olunub. Yataq otağından birbaşa eyvana çıxışdır. Eyvandan da ki, qardaş, Xəzər dənizinin mənzərəsidir. Baxın bir dənə bu gözəlliyə. Bir dənə bu fövqəladəliyə baxın. Bir dənə sol tərəfə də bax qardaşım, bura bax, bura bax. Yüksək səviyyədə təmir olunmuş mənzildir. Qiymətinin, yəni maya dəyəri mən sizə deyim də ən aşağısı 140 min manat. Maya dəyəri, amma təcili şəkildə 90 min manata satılır. Baxın elə yataq otağından birbaşa bir dənə sanitar qovşağı. Bir dənə buna da nəzər yetirin. Gördünüz? Bütün mebellər yüksək səviyyədə dekorla işlənib, yatağı öz yerində, seyfdən belə var qardaş evdə. Seyfin içində nə var amma qalır yerində. Onunla bir yerdə satılır. Bundan istəyirsiniz qardaş, gəlin baxın da. Hər şey yüksək səviyyədə təmir olunub. 90 min manata hazır mənzil. Qardaş, qonaqlar üçün də əlverişlidir. Gəldin, çıxdın Lənkərana, səni baş verənlərəm. Bilirsən ki, mənzilim var. Və yaxud da ki, götür ver icarəyə. Gündəlik ver icarəyə turistlərə. Yəni otel tipli təmir olunmuş bir mənzildir. Bir dənə də sanitar qovşağı buradadır. Gördüyünüz bütün əşyalar evin içində qalacaq. Nə görürsünüzsə evin içində qalacaq. Bir daha qeyd eləyim, təkrarçılıq olsa da təkrar biliyin anasıdır. Bu binada, bu qiymətə belə mənzil yoxdur, mümkün deyil. 90 min manat. Telefon nömrəmiz 050 321 45 02. Əlaqə saxla, sənin olsun. Dədə balası. Bura kim gəlsə qonaq talih olur dədə balası. Sən də gəl gör necə yerdir bu cənub dədə balası.